اللهم صل على محمد وآل محمد وعجل فرجهم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين حبيب قلوبنا وشفى ذنوبنا عبد القاسم محمد Sallallahu alayhi ve alihi ve sellem ve alihi't tayibin tairin ve la'natullah ala a'daihim azmeen. Bağışlayan ve mehriban Allah Tebaraka ve Teala'nın adı ile bugün Kur'an-ı Kerim'den Talaq suresinin nöbeti ayələri barasında dərin və təhqiqatı bəslərimizi davam ettiririk. Allah təbariq və təala bəşəri yana yaranan gündən etibaren onları bir kişi və bir qadınla ailə qurmaq və bu ailədə hər iki tərəfin bir-birinə olan məhəbbəti, mərhəməti və bir-birinə olan ehtiramı və hüququların Allah təbarək və təalanın yaradılış alamında ən böyük möcüzəvari və qüdrət əlamətlərindən birini təyin etmişdir və bəyan olunmuşdur Qurani-Kərimdə. Əgər Qurani-Kərimin Rum surəsinin 21-ci ayəsini biz diqqətdən keçirsək və bu məsələ üzərində aylarla, illərlə təhqiq edərək bu ayənin məna və məfhumlar haqqında araşdırmalar aparmaq özü bir bəhsdir ki, dərinniyin faqat Allah təbərək və təala bilir. Bu surənin 21-ci ayəsində oxuyuruq. Rum surəsinin 21-ci ayəsi buyurur: Əuzubillahi minəşeytanir-rəcim və min ayatihi an xaləqə lakum min anfusikum əzvaacan li taskunu ilayha və cəla baynakum məvaddatan və rəhmə Allah təbbarə və təala yaradılışın hikmət və sirlərindən biri olan insan haqqında buyurur ki insan biz sizi xalq eliyəndə bir qadın və bir kişidən xalq elədük və hər bir üzü bir alam kimi özünə uyğun hüquq və qanunların belə deyə qərar verdiniz və siz ailə qurmaqla bir-birinizin rahatçılığının, əmniyyətinin və xoşbəxtliyinin əraz gətirirsiniz və sizin arozu Allah təbarək və təala'nın o, o lütfü, mərhəməti ilə mərhumat sevgi və bir-birinizin sözün eşidib bir-birinizə ehtiram göstərmək kimi ilahi qanun aləhayatında sizin üçün Allahın ən böyük lütfü mərhəmətidir, Allahın ən böyük qudretidir. Və əgər kimsə bu barədə əgər təfəkkür eləsə, fikirləşsə ki, Allah təbarişə otaala bu aləmi bəşəriyyətdə ailəyə və onun təməlinə və orada olan Ailə prinsiplərinə nələr bəxhədiyi bu özü bir təfəkkür sahiblərinin mövzusudur ki, gərək edə əhli təfəkkür, əhli aql, əhli elm bunun üzərində illərlə, aylarla fikirləşə və cəmiyyət belə deyək, cəmiyyətin nizami hüquq sistemi görəy Allah təbərəkə otağların göndərdiyi sonuncu İslam, Quran, peyğəmbər sallallahu əleyhi və səlləm və onun paq əhl-i beytinin prinsipləri üzərində qurula. Və illə bu şarabxorrlar, bu qumarbazlar, bu səbdən axşama qədər ailə təməlinə zərbə vuran şeytani proqramlarla müsəlman cəmiyyətinin idarə eliyənlərin, yəni sekular və dindən uzaqda olan insanların gəlib müsəlman cəmiyyətində rəhbərlik eləməsi bu Müslimon alamına bir faciədir, bir müsibətdir. Müslimon cəmiyyətlər, məxsusən Əhləbeytəleyhissalamın aşiqləri olan cəmiyyət xalq yığılıb özünün ən dindar, ən mömin, Qur'ana, peyğəmbərə, İslam'a və onun əqidəsinə ki, bu əqidə ailədən başlayır, evlad tərbiyəsindən başlayır, insan tərbiyəsindən başlayır. Bu cəmiyyətin etiqadı əsasında onun nizami hüquq sistemi qurulmalıdır və bu Qurandan, kitabdan, peyğəmbərdən və onun Əhləbeytinin bəşəriyyəti dünya və axirətdə xoşbəxtliyi aparan nizami hüquq sistemindən istifadə olunmalıdır. Bu bizim bəhsimizin nəticəsidir ki, biz nə qədər ki Quranın dərinliklərinə və Qur'an'ın ayələri əsasında Peyğəmbər sallallahu alayhi ve alihi ve sellem və, və, və Əhl-i Beytəleyhissaləmun məktəbin araşdırıcılığı Qur'an'ın ayələrin bu sahədə, məxusən ailə məsələsində təhqiqatlar aparılıb və mütaliə idric görür ki, bəşər istər müsəlman aləmi, istər qeyri müsəlman aləmi həqiqətən sonda gələcəklər. İslamın, Qur'anın, peyğəmbərin sallallahu alayhi ve alihi ve sellem və, və, və əhləbeytəleyissaləmun imam zamanı inşallah bayrağı altında nicat tapacaqlar və iman gətirməklə zülümdən, zulmçarlıqdan, fitnədən, fəsaddan ki, bunların hamısı bir yerdə zülmətdir, qaranlıqdır. Cəhalət özü bir qaranlıqdır. Cunaht aləmi özü bir qaranlıqdır. Cəmiyyət əgər cinah, günaha məbtəla olsa və bunu açıq şəkildə bu günkü informasiya vasitələrinin diliylə desək, sosial şəbəkələrdə əgər cinah heçdirsə, yəni o cəmiyyət gecə namazı da qılsa, ibadət də eləsə, itoat də eləsə, iman gətirsə də hələ günaha, cinah batalğasından çıxa bilmir. Və bunun da səbəbi ilk növbədə cəmiyyətin özünün o ixtiyarı ilə cəmiyyətdə salih rəhbərlərin zindana atıb tali fasik rəhbərlərə tabe olmalarının nəticəsidir. Yəni insan ola bilər iman gətirsin, Yezdin dövründə yaşasın, Yazid şarab içir, qumar oynayır, üzrlüyüylə meymun oynadır, hər cür cinayətlər edir. Bu tərəfdə də namaz qılırlar, ibadət edirlər və bu zalımlar gəlir İmam Hüseyn əleyhissəlamın buların gözünün qabağında şəhid edilir. Peyğəmbərimizin dinin və Quranın belə deyək para-para edirlər Kərbəla sahəsində. Bu namaz qılanlar da ilə gəlib yığılırlar. Yezidə bəhbəh cəh-cəhlə onun ətrafında ya qorxusundan mübariziyə qahmurlar İmam Hüseynə (ə.s.) tək qalır meydanda. Bu gün cəmiyyət elə həmin cəmiyyətə bənzər cəmiyyətdir. Əksər cəmiyyətlər iradə yoxdur, iiman zəifdir. Biz bəhsimizin davamında Tələq surəsinin sonuncu ayələrində üç keçən bəhsimizdə biz 10-cu ayəni tilavət elədik və onun haqqında Allah təbariçi otağanın ailə münasibətində hər iki tərəfin ailə təməlinin ilahi hüquq və qanunlar əsasında qorunması və davam etdirilməsi və evlad tərbiyəti çox mühüm olmasına işarələr olundu. 10-cu ayədə Allah təbərək və təala bu qanundan çıxanların cəzasını bəyan elədi. Ki, onu bilin əgər ilahi qanunlar ki İstər ailə məsəsində, istər ümumi cəmiyyət halətində insan əgər Allahın yaddan çıxarıb ona onun qoyduğu hüquq və qanunlardan çıxsa, yəni günaha düşsə, Allah təbaraka və təala sonda buyurdu ki: "Əddəllahü əzabən şədid". Allah təbaraka və təala ailə təməlinin qorumayan kişi və qadından ötürü hər ki tərəfə və ailə təməlinə zərbə vuran ictimai o fasiq fasiq rəhbərlərdən ötürür və ictimaiyyəti ailənin dağılmasına aparan fitnə əhlindən ötürür ki, hər kəs səbəb olsa bir ailə orada dağılsın. İstər o fərd olsun, istər qudrat olsun, istər hakimiyyət tərəfindən olsun. Hər kəs bu barədə zərrə qədər rolu olsa ailənin təməlinin dağılmasına kişi və qadının müxtəlif fitnə proqramları ilə ailə təməlinə zərbə vurmasına səbəb olan amillərin rəhbərlərini Allah buyurur: "Əddəllah lehum əzabən şədidə. Allah od kessərdən ötürür, o zalimlərdən ötürür, o, ötürü, o fasıqlıqərdən ötürür və ailə təməlinə zərbə vuran fərd və ictimaiyyətdən ötürür şiddətli əzab hazırlayır." Bundan başqa Allah Ne bursun. Fettəqullaha ya ulul albab. Ellazina amanu. Ey o ağa sahibləri ki, iman gətirmisiniz. Allahın qoyduğu qanunlara baxın. Ağlunuzdan istifadə eləyin. Allahın sizə verdiyi elm və mənəfətdən, təfəkkürdən istifadə eləyin və Allahın qoyduğu qanunlar əsasında cəmiyyətünüzü, ailə özü, evladlarınızı tərbiyyat eləyin və bu barədə düşünün ənzəlləllahu əleykum zikra Allah təbərək və təala Qurani Kərimi ki zikr adıdır onun da bir adı buyurun sizdən ötürü və bəşərdən ötürü Allah təbərək və təala iman gətirənlərdən ötürü Quran nazil edib ki onun bir adı zikirdir. Bu barədə biz keçmiş keçən bəhsimizdə söhbət elədik. Həmin bəhslə Allah təbərək və təala artıq demək olar ki Kələx surasını xətmin bağlayır və ailə təməlinə zərbə vuran hakimiyyət, zalım, fərdi, ictimai qüdrətlərə, kişi, qadın və bu səradə olan, iştirakçı olan ailə təməlinin dağılmasına səbəb olan iştirakçı olanları şiddətlə qorxudur və Allahın əzabının şiddəti həddən artıqdır. Sonrakı ayədə, yəni 11-ci ayədə Allah təbarikeh ota Allah yenə həmin məsələyə ki 10-cu ayənin sonunda buyurdu biz sizə zikr göndərmişik. Quran göndərmişik. O biz zikirdi Allahın xatırlamasıdır. Quranı oxuyan insan əgər mənasını başa düşsə, Quran başdan-başa Allahın hüquq və qanunların Allahın bəşərə göstərdiyi, insana göstərdiyi ferdi və ictimai hidayət yollarını bəyan etməyiklə məşğuldur. Ona görə də biz hər gün Qurandan mütaliə etməliyik. Hər gün Quranın bir ayəsi də olsa onu yada salmalıyuq. Zikrdə yana yəni yada salmaq, xatırlamaq. Əgər Quran oxunmasa, Quranın mənası başa düşülməsə, təbii ki, Allahın qoyduğu hüquq və qanunlar da yavaş-yavaş unudulacaq. Onun görə də Allah təbariq və teala buyurur ki: "Qad ənzalallahu əleykum zikra". Allah sizə ailə özü, evladlarınız, cəmiyyətiniz, ilahi eşq və məhəbbət və iman üzərində tərbiyət elib, o prinsiplər əsasında həyat uzun və cəmiyyət uzun nicat dabbasına görə Quran nazil eləyib. İndi 11-ci ayəyə diqqət eləyin. Buyurur ki, bəli, bu zikri ki, mən sizin üçün nazil etmişəm, bəşər gəlməlidir sonda başa düşəcək, təfəkkür eləyəcək ki, bəli, bu qədər zalımlar, bu qədər fitnə əhli, bu qədər özün belə təlxəyliyə qoyub insanları aldatmaqla öz qüdrətini möhkəmləndirən və lazım olanda dini o məxsus dini eşqdən özünün belə deyək tronun özünün belə deyək qüdrətin öz o nəfsi istəkləri möhkəmləndtirmədən ötürü istifadə edən zalım rəhbərlərdən söhbət açılır ki, onlar sizi zülmətə tərəf aparacaq. Onlar sizin ailələrinizin təməlinə və onların möhkəm olmasından ötürü heç bir Allaha xatir proqram qurmayacaqlar. Onların işləri, yüzləri ancaq fitnə fəsad yaymaq və lazım olanda, məsələn, bir şuar vermək lazım olanda o şuarlardan da özlərinin belə deyək, qüdrətlərinə, öz mənafiərinə istifadə edəcəklər. 11-ci ayədə demək biz Tələq surəsinin 11-ci ayəsindir. Bundan sonra 12 ayədən ibarətdir bu surə. Deməli, əlâçi sonuncu ayədə 3. Qur'an. Auzubillahi minash-şeytanir-racim. Rasulan yatlu alaykum ayatil-lah mubayyinat li-yukhrija allazine amanu ve amilus-salihat minadh-zulmat ilan-nur. Ve men yuqmin billahi ve ya'mal salihah yudfihunhu jannatin tazri min tahdhi al-anharu khalidina fiha abada kad ahsanallahu lahu rizqa ayenin tarjumesini men evvel oxuyuram ondan sonra ayenin içerisinde olan bəzi xüsusi nöqtələrə xüsusi məqamlara işarə eləyək buru ki bu qədər ki sizdən ötürü Müəzza olundu. Bu qədər ailənin və ictimaiyyətdə Allahın qudratı, Allahın izniylə ailə təməllərinin hüquq və qanunları bəyan olundu və bunların hamısı 10-cu ayədə qeyd olundu ki, Allah sizə bir yol öyrüd, nəsihət vasitəsi olan bir Quran nazil etmişdi, zikr nazil etmişdi. İndi 11-ci ayədə buyurur ki, elə bir peyğəmbər göndərmişdi ki, Yəni bu Quranla bir yerdə Allah təbarucə və təala peyğəmbər nazil olur. Bilirsiniz ki, Quran nazil olan vaxtdan peyğəmbərlə bir yerdə gəlir. Məsələn, Hz. Musa alayihis salamın Tövratı, Tövrat hazır idi. Sonra Musa peyğəmbərliyi seçildi. Allah peyğəmbərliyi ondan bir yerdə kitab göndərdi. Amma bizim peyğəmbərimiz elə Peyğəmbəriyə seçilən andan Quran da onun qəlbinə nazil oldu. Elə bir peyğəmbər göndərmişdir ki, iman gətirib yaxşı işlər görənləri cəmiyyətdə olan fitnə-fəsaddan, küfrdən, günahlardan təmizlənməkdən ötürü zülmətin içindən hidayət yolu tövhid yoluna nura tərəf çıxarmaq üçün Allahın aşkar və aydınlıq gətirən ayələrini sizə oxuyur. Peyğəmbər gəlir, Allah təbari ke o tələ peyğəmbərə Quran göndərir, zikr göndərir. O Quranın bir adı zikirdi. Bu Quran nə edir? Bu Quran sizi zülmən, zulmçarlıqdan, cəmiyyətdə olan müxtəlif pozğunluqdan, mənəvi, maddi günahlardan bütün cəmiyyəti ki, sizi bu Quransız əgər təsavvurunuz, ancaq günaha tərəf gedəsiz, <coughs> Allah təbarək və təala-nın yolladığı peyğəmbər bu Qur'anı oxumaqlıqla yetul əleykum ayəti sizə Allahın Qur'anından Allahın qanunlarını oxuyur. Bu qanunlar sizi Açıq dəlillərlə bir hidayət yolu ilə sizi günahdan hidaayətə tərəf, Allahın eşkinə tərəf və Allahın qoyduğu yolə tərəf hidaayət edir. Sonra buyurur ki, hər kim Allah'a iman gətirsə və yaxşı işlər görsə bu məqamdan bəhrələnəcək Birı var, Qur'anı görür, Qur'an ordadadır, nə iman gətirib, nə Allahı tanıyır, nə peyğəmbəri tanıyır, nə imamı tanıyır elə yeyib içib kəf eləyir, adını da qoyub müsəlman. Bu iman gətirmir, bu dilində iman gətirib. Və la mayatul iman fi qulubihim. Bu cür insanlar nə ailə qədir bilər, nə uşaq qədir bilər, nə Allahın qoyduğu ailə hüquq məsələlərinə diqqət eləyir, elə ancaq öz kəfi ilə ailədə onun nəfsi istəklərinə görə də bu gün varsa bax yoxdur, dağılacaq gedib təzəsini alacam məsəl üçün. Bu keflə olan insanlara bu Quran təsir eləmir. İnsan görə Allahın özünə eşki, məhəbbəti, imanı ola. Ona görə də buyurur və hər kim Allah'a iman gətirsə, hələ iman gətirmək, yəni namaz qıllam, oruç tuturam, ibadat eləyirəm, və bundan əlavə yaxşı işlərdə görsə və əməli salihat iman gətirib görə gedə Allah yolunda gözəl işlərlə məşğul ola. Əməli salih, fədakarlıq, eşk, məhəbbət, müqavimət, mübarizə, zulmə qarşı daimən cəbhədi olmaq, məscid tikmək, əhləbeyt xeymələrin bərpa edilməy, yetmə yesirə yetişmə, yetiş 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 yetişmək, xəstələrə yetişməyə və bütün bucür bütün salih əməllərlə geray məşğul olan bu iman gətirən insan. Bura gəl belə olsa Allah nə edir? Allah təbarək və təala əlavə inki dünyada onu günahlardan çıxarar, bu cəmiyyəti, bu fərdi, bu ailəni və Allah onu axirətdə evlərinin və ağaclarının altından çıxayaraqan cənnətlərlə cənnətlərə və bağlara daxil edər. Behişdə daxil edər. Hara? Peyğəmbərin yanına, Əhləbeytin yanına, ovliyaların yanına. Çün o bağlar, o cənnətlərdə qərar tutanlar peyğəmbərlər və imamlardır. Allahın sevincli bəndələridir. Əgər buyurur, sən də iman gətirsən, sən də namaz qılsan, sən də oruç tutsan, sən də Allahın qoyduğu yolda fədakarlıqla yaxşı işlər sahibi olsun ilmı hüsun, mənəfətün olsa, qanacağın olsa, Allah yolunda gözəl işlərlə özü fəda eləyə bilsən bu yolda və axırda da şəhid olsun. Bax, sonuncu şəhid idi. ən ali məqam imamların, peyğəmbərlərin ən ali məqamda dünyada istəliyə budur ki, ilahi sonda məni şəhadətlə bu dünyadan aparsın. Bu belə olan halda təbii ki, sizin yeriniz Allahın sizdən ötürü hazırladığı əbədi dünya əbədi dünya, nə müvəqqəti dünya. Müvəqqəti keçdi, getdi. Bu əbədi dünyada Allah buyurur necə peyğəmbərlərə, imamlara, ovliyalara, aşura şəhidlərə evlərinin və ya ağaclarının altından çaylar axan behişlər və bağlara daxil edər. Hələ biz bilmirik bu nədir? Bu hansı bir aləmdir ki, inşallah Allah qismət eləsin biz də onların yanında. Onların əhlinin yanında olaq. Buyurun, sizin üçün orada olan əbədi mükafatlar var. Orda əbədi qalarlar belə insanlar. Orda əbədi qalarlar. Diqqət eləyin, Allah təbarək və təala ailənin təməlini qorumaqdan ötürü nə qədər həm bu dünyada insanlara mükafat verir. Kişi tərəfə, qadın tərəfə, halaq qadın əsəbləşib kişi biraz səbirin tutsun. Kişi əsəbləşib Qadın səbrli olsun. Elə bir-iki nəvər, bir-iki dəfə bir-birinə bir arapozuldu, tez talah, tez ucid. Get... Vəsaili götür getdə dön evinə və o da çıxsın, getsin, heç bir hüquq qorunmur. Bunların hamısı biz keçən bəhslərimizdə cüziyyətinə qədər dərindiyi, nə qədər bəyan ilə düç araşdırdıq. Hər kəs hansı bir ailədə bütün dostlara deyirəm hansı bir ailədə zərrə qədər bu talaq məsələsi əgər qabağa gəlibsə xahiş edirəm Talaq surəsinin artıq bu gün bizim 14-cü 15-ci bəhsimizi 14-15 saatlıq Talaq surəsinin bir-bir göndərsin o ailəyə, kişiyə, qadına və təcrübə göstərib və buna söz yoxdur ki bu bəhsəri oxuyandan sonra, qulaq asandan sonra o ailədə inşallah münasibət düzələcək. Başqa bir şey ehtiyacı yoxdur. Burada cəmlə əməl elə söz, Allahın buyurduqlarına riayət elə söz, Allah dünyada olan mükafatlardan əlavə sizi peyğəmbərlərin və imamların, ovliyaların qərar tutduğu behişdə də qərar verir və orda xalidīnə fīhā abada. Orda əbəde olarsınız siz. Artıq əbədiyyətdən söhbət gedir. Bu da hər zaman asib olmur. Gərək insan bunu imanı ilə əla gətirə və sonda buyurur ki, həqiqətən Allah ruzunu ona gözəl etmişdir. Yəni əgər insan Allahın buyurduğu yolda, Allahın göstərdiyi hidayət elədiyi Qanun və hüquqlarla həm özün, həm ailəsin, həm cəmiyyətin hidaət eləb isə, Quran və peyğəmbərin sallallahu alayhi və ali və sallam və onun paç əhləbeytinin aşuna məktəbinin yolunda qərar tutsa, Allah təbərək və təala'nın verdiyi bu nemətlər insan üçün ən böyük ruzidir. Ən gözəl ruzi Allah'a iman, Allah'a eşq, məhəbbət bu yolda fədakarlıq və nəticədə də qiyamət günündə də Allah buyurur ki, həqiqətən bu behişdir ki, mən sizi peyğəmbərlərə vermişəm və siz də onların yanında qərar verirəm. Bu ən böyük ruzidir. Bu əbədi bir ruzidir. Bax 11-ci aya Talah surəsində boşanma haqqında olan surədə diqqət olun. Allah təbarak və təala nə qədər lütf, mərhəmmət eləyir və nə qədər təkid edir ki, Bu boşanma haqqında, talaq haqqında əgər məsələ qabağa gələrsə, nə qədər tələsməyin və nə qədər mən dediyim yolla bir-birinizin haqqın, hüququn qorun və sonda buyurur ki, Qurana müraciət elə söz, peyğəmbərə müraciət elə söz iman gətirirsüz, əməli salih onsuz sizin heç biriniz və Fərdi və ictimai həyatda bu müsibətlərlə, bu çətinliklərlə üzləşməzsiz, həm dünyada xoşbəxt olarsınız, həm də axirətdə Allah sizi peyğəmbərlərin və imamların əhləbeytin və ovliyalarının onlardan ötürü hazırlanmış behişlərdə, əbədi behişlərdə, əbədi bağlarda, əbədi qəsrlərdə qərar tutarsınız. Orda artıq günah yoxdur. Orda günah ehli yoxdur. Günah ehli cehannamdə ola bilər, bir gündə də günahının o cəzasını alsın bəziləri qayıtsın. Amma orada qalmaq müsbət de, orada 1 saniyə belə qalmaq özü müsbətdir. Biz 11-ci ayənin ümumi <coughs> tərcüməsi ilə tanış olduq, amma bir neçə nöqtəni əsas bu ayələrin tərkibində olan, eee, belə deyək, mühüm mövzuları istərdi ki, diqqətinizə çatdıraq və ayənin əsl peyğamını, əsl belə deyək, ilahi tövsiyəni, ilahi müəzzənin bir-bir cəhətlərinə baxaq. Əvvəla bu ayədə hidayətdən söhbət gedir ki, Allah təbarak və təala sizi hidayət eləyib. Quran-Kərim-i nazil eləməyi ilə, zikr nazil eləməyi ilə siz Hidayət olursuz xordan, zülmətlərdən, zülmən, nadanlıqdan, pis savatlıqdan, belə deyək, zalımların o cəmiyyəti belə deyək, savatsız saxlayıb kölə kimi onları əlində saxlamaqlıq halətindən siz çıxmalısınız. Niyə görə bu qədər Əhləbeyt məktəbinin üzərinə gəlirlər? Niyə görə bu günləri Əhləbeyt eşqi ilə mübarizə aparan alimləri, haqq sözü deyənləri Hamının gözünün qabağında şərrəb zalım hakimlər, zalım Yəzid, zamananın Yəzidləri zindanlara atıb. Hamı da bilir. Bu hacı mövsünlərin, bu hacab güllərin, bu hacı tələlərin, bu qardaşlarımızın, hac sərdarların, hacı əlilərin bunların heç birisinin günahı yoxdur ki, hac səyranlar gəlsinlər, günah eləsinlər, cinayət eləsinlər bunların Ən böyük günahı budur ki, zalımların nəzərində bunlar düz danışandır, bunlar həqqidir, bunlar Qurandan danışır, bunlar Əhləbeyt məktəbinin nicat verici, saadetli yolun, xoşbəxt yolun müsəlman cəmiyyətimizə, Əhləbeyt aşiqlərinə Quran deyən kimidir? Allah deyən kimidir? Bəyan eləyirlər, ona görə də bunu sərf eləmir bunlar. O ruhanilər, o tırnaqarası belə deyək özün ruhani hesab eləyənlər ki, bunlar dey zalimlar deyəni deyillər, başqa şey deyə bilmirlər. Bəli, onlarla heç kimin işi yoxdur. Və yoxdur ki, susanlarla. Amma görürsən, zərbə gəlir ən çox o, haqqı deyənlərin üzərinə və cəmiyyət də burada susur. Məqsəd budur ki, hidayət yolundan insanları azdırsınlar. Bax, 11-ci ayədə bir neçə məsələ birbaşa hidayət yoluna işarədir. Əvvəla buyurur ki, Quran göndərmişəm resulən. Yəni hidayət edici bir peyğəmbər var, bir rəhbər var, bir imam var. İmam da qeybdə olanda bir vilayət-ı fəqih var, bir müştehid var, bir mərziyyət-i təqlid var. Sizin hidayət edənünüz hər zamanadə bulardı. Onlar gəlir peyğəmbərin, imamın sözün, imam qeybdə olanda çatdırır sizə. Rəsul bunların hamısına aid olur ümumi mənada. Amma Quran nazil olub peyğəmbərə. Peyğəmbərlərin də bir adı Rəsuldur, Allahın elçisidir. Bəs ayədə birinci Rəsuluna təkid olunur. Ona görə də əvvəldə buyurur Rəsulən yətuləleykum ayəti. Bizim elçimiz var, bizim peyğəmbərimiz var. Bizim peyğəmbərlərdən sonra imam var. İmamdan sonra müctəhidlər var, vilayət-i fəqih var. Onlar İslamı, Qur'anı, peyğəmbərin və imamların yolun olduğu kimi sizə bəyan eləyir. Hər zamananın gərək hidayət edici bir rəhbəri ola, Allah tərəfindən icazəsi ola. Buna deyirlər rəsul. Bir də hidayət olunan var. Bu peyğəmbər gəlir möcüzələri ilə, ilahi dəlillərlə, ayələrlə, açıq-aşkar Qur'an ayələri ilə və bəzən möcüzələrlə Kimə hidayət edilir? Əllazinu əmənū və əməl-is-sālihāt. Bu hich kəlmə çox mühümdür. Çün onlar ki, iman gətiriblər və əməli səlih əhlidirlər, bunlar kimə təbiddirlər? Allah'a təbiddirlər, Qur'an'a təbiddirlər və onun hidayət edicisi olan peyğəmbərə təbiddirlər. Bu da bir məsələdir. Yəni olardıcı iman gətirmir və əməli salih sahibi deyil. Allahə, Qurana, peyğəmbərin yolunda eşklə getmirlər. Bunlardan nə mömin çıxar, nə də bunlardan sizə rəhbər olar. Buna işarədir. Hidayətçilər olardı ki, iman gətirələr və əməli salih sahibi olarlar. Elm, mənəfət də öz yerində. Və buyurur, üçüncü hidayətə aid olan məsələ budur ki, Hidayəti nə nail eləyir peyğəmbər bu Quranda ayətin bəyinat açıq aşkar ilahi bəyinat beyan elyan bəzən ayə-i Allahın kəlamıdır özü möcüzədir. Quran özü başdan-başa ilahi möcüzə kəlamlardır. Ona görə də ona ayət deyirlər. İlahi qudretdir. Bəzən peyğəmbər özü möcüzə də gətirir. Ölünü dirildir ondan sonra müxtəlif möcüzələrlə peyğəmbərlərimizin o qədər möcüzələri olub ki, ay yarır iki tərəfə şaqqul qəmr və şakkal qəmr ay bölüdü çiyrə. Bunların hamısı bir yerdə insanı hidayət eləməkdən ötürü bir vasitədir. Ta sən mən qəflət yuxusundan insan ağlsın, bilsin Allah var, Quran var, peyğəmbər var, əhləbeyt var və Allahın həqiqi Bu dünyası var, o dünyası var. Zalimləri arxaîn olmaqla bir yerə çıxmaq olmaz. Və zalımlar ancaq şeytanın yalan proqramları ilə insanların o belə deyə əilimsizliyindən, savasızlığından, nadanlığından istifadə edib onları zilmətə və zülmətə tərəf aparırlar. Və ayanın sonunda, yəni növbəti məsələ budur ki, buyurur: "Hədəf nədir?" Allah yaradır, insanı peyğəmbər göndərir. Peyğəmbərlə Quran göndərir, kitab göndərir. İman gətirirsən, əməli salih və möcüzələr hidayət vasiləsində budur hədəf nədir hidayətdə? Buyurur, hədəf budur ki, yukhricuhum minaz-zulumat ilan-nur. Siz bəndələr içə Allahı tanımırsınız, Allaha eş bağlayırsınız. Əməli salih yerinə yetirirsiniz, ibadət edirsiniz peyğəmbəri və onun paç əhləbeytin sevirsiniz. İlahi qanunları oxumaqlıqla, ilahi qanunlara tətbiq etməliyi ilə, nizami hüquq sistemi İslam, Quran, peyğəmbər, əhləbeytəleyhissalamı özünüzə əsl prinsip və rəhbərləriniz də fosiqlərdən yox, iman əhlindən seçməliyi ilə bu əməli salih və İman ehlinin seçməkliyi ilə Allah sizi əslində zülmətdən çıxarır, zülmətlərdən. Zulumat yəni bu zülmət elimsizlikdir, bu cəhalətdir, bu günahdır, müxtəlif zülmdür, zülmçarlıqdır. Hər nə sizin üçün çətinlik varsa, insan xoşbəxtliyinə ilahi eşqə, imana, əməl-səlihə mane olursa, bu günkü zamanda o zülmətdir. Allah bu əgər bulara Allah'a və onun qoyduğu hüquq və qanunlara iman gətirsəzsə, Allah sizi hidayətin əsl hədəfi olan zülmətlərdən çıxarar nura tərəf. O nur nədir? Özü bir məsələdir ki, həttən artıq Quran-Kərimdə ayələr var. Və sonda hidayətin mükafatı nədir? Yudkhiluhumul cennat burr biz sizi əgər bunlara nətə əməl eləyə bilsəzs nəticədə həm bu dünyada yudxilul cənnatun təcrim intəti elənər behiştə varıd olarsınız. Elə dünya da sizin üçün behişt olar. O ailə ki, orada Allah, peyğəmbər, Quran, Əhləbeytəleyhissalam, İmam-ı Zamanın eşqi, munacat, dua, namaz, oruz və əməli salih, ehsanlar Allahın Sədi əməl salih ki, insanın özünə qadir onun nəticəsi, əgər orada riayət olunsa, o ev özü behişdir. Onu biz görmürük. Allahın cəhənnəmi behişdir. Elə bu dünyada da var zalımlar, bu gün də cəhənnəmdə yanırlar. Qurani-Kərimdə aya var. Allah bürü ki, zalımları, küfrəhlinin günahkarları atəş cəhənnəm indi də yandırır. Amma onlar onu hiss eləmirlər gözlərin yuman kimi cəhənnəm va vadisinə daxil olacaqlar. Ağlamı bərzəxdə ruhları yanacaq və qiyamətdəki müsibət əlalı müsibət. Bəs pehəst həm bu dünyada var, ilahi eşq məhəbbətlə, həm axirətdəki nəticəy hidayət budur. Nəticə ailənin və onun təməllin mükəmməllənməsi, Allah, Quran, peyğəmbər, əhləbeytə salamın prinsipləri və onların gətirdiyi qanun əsasında əgər ailə möhkəmlənsə Allah da bu mükafatı verəcək. Və başqa məsələ də burada bu ayədə zikr məsələdici qeyd olundu ki, Quranın bir adda zikirdir, 10-cu ayədə Allah Quranı zikr kimi göndərir. Başqa bir ayədə məsələn Allah təbarək və təala su Quranın başqa surəsində Hicr surəsinin 9-cu ayəsində Qurana birbaşa zikr adıyla hitap olunur. Nehnun azzelna zikr. Nehnun azzelna aleike zikr. Başqa bir ayədə peyğəmbər biz sənə zikr göndərmişik. Yəni eee de görə burada oxuyuruq zikren rasulun yətu alehim yətu ayati bu zikr xatırlama daimən insanın həyatında əsas prinsiplərdən biri olmalıdır. Hər cün Quranla Quranın təfsiri ilə Əhləbeyt məktəbinin bu Qur'an'a aid olan bəyanatları ilə və e, hədisləri ilə tanış olmalı oq. Hədisdə var Peyğəmbərimizin özü o qədər Qur'an'a aşiq idi, o qədər Qur'anı tilavət eləyirdi və ona əməl eləyirdi ki, hədislərdən birində buyurur: "Kane xulquhu Qur'anun." Yəni buyurur ki, peyğəmbərimizin xasiyyəti Qur'an xasiyyətidir. Yəni insan gərək o qədər Qur'anı oxuya. O qədər Qurana aşiq ola. Quranın Allahın ordakı hökmlərinin, Allahın qoyduğu hüquq və qanunlara, müzələrlərə o qədər əməl eləyə ki, insançın danışanda baxasan ki, bəli, bu Quranın filan ayəsini dələ tətbiq eləyir indi özündə. Quran deyir, belə ilə bu da belilir, insançı Quranla özün tərbiyələndirdi. Ona deyərlər, onun əxlağı Quran əxlağıdır və peyğəmbərimizin də o Vəsfillərindən biri Qur'anə xulquhu Qur'anın, onun əxlağı Qur'an üstündə qurulmuşdur. Danışanda deyirlər, hə Qur'anın falan ayəsində olan xüsusiyyət peyğəmbərimizdə var. Və bəhsimizin sonunda bu ayədə bir neçə digər məsələlər var ki, insan üçün ən mühüm məsələdir, həmin qeyd elədiyim zikran rasulan məsələsindəki insan elə bir yerə gəlir, çatır ki, başdan başa Allahın zikri olur. Yəni onun vücudu Allahı xatırladır. Peyğəmbər ki Qurandan tərbiyyat olunur. Quranın xasiyyəti özündə cəmlədil. Peyğəmbərə baxanda insan Quran yadına düşür. Mömin də bucür ola bilər. Mömin də bucür ola bilər. İkinci məsələ budur ki, bu məktəb, Məktəb-u Quran, Məktəb-i Əhləbeytə aləysselam rəhbərsiz qeyri mümkündür. Buyurur Resulullah əleyhissalam, əleyhi ayatu. Biz elçi göndəririk. Hər bir zamananın elçisi olmalıdı. Onun Qur'anı bəyan edilən müctehidlər, alimlər olmalıdı və imam çı inşallah zuhur edəndə imamın bütün o vəzifəsi Qur'anı və peyğəmbər əhləbeyt məktəbin insanlara bəyan edib onları zülmətdən çıxarmaqlıdı. Nicat yenə də yatlu alehim ayati sizlərə Quran ayələri oxuyur alekum ayatulloh li yukhrizal lazina amanu diqqətli olun Allah təbariq və təala buyurur ki bu ayədə məxsusən bəzi ayədə bəli li yukhrizan nas gəlib insanların hamısının amma Quran əgər eşkindən qəlbə girsə Allah buyurur ki birinci zülmətdən birinci zülümdən birinci Fitnə fasad içindən çıxan insanlar əlləziən əməni və əməli sālihatdı. Onlar ki Allahə iman gətirirlər, onlar ki əməli sālih yerinə yetirirlər, onların həyatı, onların ailəsi, onların evladları daha tez bu zülmətdən, nadancılıqdan, bu günahdan çəkilirlər və Allahın məxsus bəndələrindən hesab olunurlar. Bəs zülmətdən çıxan ilk qeyfə insanlar içərisindən iman gətirib əməl salih edənlərdir. Onun təsirini görürlər. Amma digər insanlar iman gətirməyənləri də bəli, onlar da iman gətirəndən sonra buna təsirləyəcək. Və illə iman gətirməsə, yalandan dilində desə mən müsəlmanam, amma iman qəlbdən Allah eşqinlə öz həyatını qurmasa, ailəsini, uşağını ona tərəf dəvət edəməsə o iman gətirməlikdir. O da elə adi müsəlmanlar ki var, qeyr müsəlmanlar ki var, onlar da dillərində ola bilər, qəbul edəsinlər Allahu amm amma əməldə heç bir məsələ yoxdur. Bütün bunların hamısı səbəb olur ki, insan batil yoldan çəkilsin. Dəlilərlə Allah təbariqa və təala dəvət elir. Hər bir dediyi ayəni Qur'anı, Qur'anın hər bir məsələsin Allah təala mübeyinat ayatullah el mübeyinat yani açıq açlar dəlillə Allah təbarak və u səlla möcizə ilə bəzən insanı hidayət eləyir ki, insan batil yoldan çəkinsin, həq yoluna gəlsin, sülmətdən çıxsın və peyğəmbərin, imamların yoluna gəlib varid olsunlar. Allah təbarak və u səlla and verirü izzət və cəlalı xatirinə bizləri Bu ayəyə ki Allah təbāraka və təala bu Talax surəsinin 11-ci ayəsində iman ehli, əməl salih, zulmətdən çıxan, Allah'a səmimi qəblən iman gətirən və Allahın peyğəmbərlərinin və imamların mükafatları ki, onlara məxsus mükafat verib əbədi dünyada və bu dünyada inşallah bizləri də özümüzü də evladlarımızı da və bütün əhləbeyt aşiqilərinin inşallah bu yolda nəsib eləsin, vəffəq eləsin, İmam zamanımızın zohrunu təcil eləsin, bizləri sonda Kərbəla şəhidləri ilə bir yerdə qərar versin. Assalamualeykum və, və rahmetullah